Özü təqdim edeyim. Zeynalov Mirzağa, Ağa Mirzaoğlu. Yetim olsaydım... Soruşursanmı yani? Yok. Heç hala soruşmam. Soruşuram, dillənmirlər. Gözümdə pərdə açmaqsın, min dənə dona girirlər. Səbəbini gör, deyirlər, nədir səbəb? Yox. Yəni, mən bir dənə yandıran şey odur ki... Gəlirsən mi? Ərədə görüşürəm, eləyirəm, yəni gözdən pərdə asırlar. Ümumiyyətcəm, qardaş, mən detdomda böyüsüydüm, bilərdim ki, həqiqətən də yetiməm, yəni bana tez təəssür eləməzdim. Amma insana ən böyük zərbə, təəssür o odur ki... Valideynin ulu ola, valideyn sənə övlad demir. Çox haşirəm, üzr istəyirəm hamıdan. Özüm nasıl deyir, Allahımız anlısı özüm nasıl. Haqqında mənə dəstək istəmirəm, özümə dəstək istəmirəm. And ola vicdanıma, and ola bizi yaradan Allaha. Mənim balalarıma dəstək olun, mənə ehtiyac yoxdur. Bir al, bizi yaradan and olsun ki, mən istəmirəm, mən dəstək, bir manatınız, bir köpüyünüz lazım deyil. Gəlin, nə istəyirsiniz, mən balalarım üçün, mən ailələrim üçün, mən körpələrim üçün elin. Mən də, nə bilim, onların yanında bir qırağda yıxılıb yatan bir insan. Valla, kömək olun, qurban olaram. O qədər bizim vicdanlıq qardaşlarımız, qeyriyyətli namaz qılan ibadət əhli qardaşlarımız var. Mən özüm ibadət əhliyəm, 7 ildir namaz əhliyəm. Çox xahiş edirəm. Yəni, reklam deyil bu. Sadəcə olaraq, mömin qardaşlarımı özümü tutub deyirəm. Yəni, mən də sizin qardaşam. Demirsiniz, möminləri qardaşdır, mən də sizin qardaşam. Mən niyə əzilməyə qorursunuz? Mən çalışıram, nəsə eləyim, eləyə bilmirəm, tək qalmışam. Köməyim yoxdur, nə valideyn tərəfindən, nə qaynata tərəfindən. Allahımıza and olsun, bir mənəm bir yoldaşım, mənim başqa yerdən köməyim varsa, mənə min nələt olsun. Allah məhv eləsin məni. Mən heç yaran köməyim yoxdur. Ürəyimdə xəstəlik, o qədər fikirləşirəm, iki dəfə infarkt keçirmişəm. Tək qalmışam, da neyim? Köməyim yoxdur, Quranaq. Yəni, deyəsən, bir yüngül iş sənə təşkil edəcələr də işləyəcək. Bəli, işləyərəm, balalarımı saxlayaram. Heç olmaya prosto millətindən xahiş edirəm. O qədər cəmarət insanlar var, xalqımıza o qədər yəni, imkanlı, vicdanlı, qeyriyyətli qardaşlarımız var. Üzmü tutub onlara deyirəm ki, mənə heç olmaya evlə təşkil etsin, artıq evi var evlə. Heç olmaya iki nəfər yığılsın mənim bir dənə normal, kiflənmiş evdə qalılam, yaman rütubətli evdə qalılam. Mənə bir dənə normal şəkildə evə salsınlar, iki nəfər, üç nəfər yığılsın mənə kirayəmə köməkli eləsinlər. Nə bilim, ola bilər ki, biz bu, məni izləyənlərin arasında həkim olar, doktor olar, mənim ürəyimlə bağlı maraqlansın. Heç olmaya onu bu oyuna götürürsün. Nə bilim, göz həkim olar bizi izləyənlərdən biri. Özür mən mənim balalarımı oy boynuna götürsün. Mən demirəm, hökmən 1400 manat, 1500 manat mənim üçün pul yığılsın, mən balalarımı aparmalı. Ola bilər ki, həkim baxa bilərim, həkimin qohumları izləyə bilər, xahiş edirəm sizdən. Heç olmaya Allah rızası üçün, Allah xatirinə, mənim balalarımı gözlərin pulsuz şəkildə müayinə elə, böyük savaba batarsınız. Xahiş edirəm, mən kimdənsə pul dilənməyə çıxmamışam. Bu qədər. Sosial Yardım Nazirinin adını bilmirəm kimdir, nədir? Valla, Səlim Müslümov. Yəni, burdan Səlim Müslümova müraciət edirəm birbaşa. Mənim faktiki, yəni, vayni biletimdə niqodun yazıb. Mən dövlət, yəni, işə qəbul eləmir. Hara gedirəm, bu vayni biletdir, buna görə mənə işə qəbul eləmir. Bu da əsəblə əlaqədər mənim hökumətin verdiyi bir qəpişsiz, yəni, vayni biletdir. Mən bunu pulunu alamamışam. Kürdəmir rayon komissarlığı buna şahiddir. Yəni, bunu hətta mənim qapımı döyüb özləri gətirib veriblər. Gör nə qədər mən yararsızam ki, heç bir yəni, komissarlıqda belə bir şey yoxdur ki, yəni, qapıyı gəlib döyüb vayni bilet təhvil verirsinlər. Yəni, bu hökumət mənə pulsuz verib. Yəni, yararsızsam. Mənə də hökumət heç bir işə götürmür. Mənim ürəyimdə də iki dəfə infarkt olub, ağır iş görə bilmirəm. Asma bronxit keçirmişəm, vərəm xəstəliyi keçirmişəm. Plus da mən çoban işləmişəm uşaqlıqda, şeydə, İmişli rayonunda. Orada süddən, qatıqdan zəhərlənmişəm, psoriaz xəstəliyi keçirmişəm. Sümüklərimdə də ağır soyuq, biraz güclü soyuq olanda yəni, problemi yaranır oynaqlarımda. İş görə bilmirəm soyuq aylarda. Bununla əlaqədar. Yəni, mən işləyə bilmirəm. Belə yüngül vari işlərdən, məsələn... Qardaş, bax, bizim televiziyaya müraciət edəmsən ki, iki dənə xəstə uşağım var və özündə işləmirsən
və bunların müalicəsini də etdirə bilmirsən. Məsələ nə ilə bağlıdır? Geniş bir informasiya verir. Necə oldu ki, uşaqlar xəstə oldu və bunun üçün haralara müraciət elədi? Mən 6 ildir evlənmişim, qardaş. 6 ildir kirayələrdə sürünürəm, işsizəm. Çünki mənim hərbi biletim, yəni niqodumdur, dövlət işinə girə bilmirəm. Yəni, bunu mən hökumət bir qəpiksiz, yəni verib, xəstə olduğuma görə əsəbinə əlaqədar verib. Bununla da yəni, dövlət işinə girə bilmirəm. Beləncə nədir, günahımız işlərdə işləyirəm, o da mənim dolanışıqma kifayət eləmir. Bir gün, iki gün işləyirəm, üç gün, dörd gün işsiz qalıram. İşsiz qaldığı müddətdə safsım, yəni evdə oturub, oturaq şəkildə olmayayım deyə çıxıram, məcburiyam, gedirəm. Zirdə zibillikdə eşəllənirəm, gedirəm dərdən, dəmirdən yığıram ki, uşaqlarımın, balalarımın ağzına bir iki çörək gətirə bilim. Mən qızıma yığılışdılar hərəsi bir iki maddan 40 mad mənə pul köməkli elədilər. Mən uşağımı apardım elmlərdə German hospitala. Orada Mustafa Kılınç doktor var, o vaxtı müayinədən keçirtdi və ona atqı yazdı. Bir həftədən sonra gətirdim, yəni atqıya da köməkli elədilər, çox sağ olsun. 40 manat verdim, ona atqı aldım. Atqı da köməkli eləmədi. Dedi, 2 ay ərzində kömək eləyərsə, deməli, düzələcək. Eləməzsə, buna dedi, əməliyyat lazımdır. Əməliyyata da dedi, yalvardım, yaxardım ki, əməliyyat mənim imkanım yoxdur, belə də elədi. Dedi ki, başqalarına 2500 eləyərəm, sən 1400 eləyərəm. Hər uşağa 1400-1500 arası dedi, eləyərəm. Mən deyəsə 14 manatım yox idi o vaxtda, o uşaq varanda cibində. 2 manat pulundan marşrutdan qucağımda şok qayıtmışam.